Taxıl üçün nəzərdə tutulan sahələrdə hazırda qızğın iş gedir. Bəs görəsən çəkilən zəhmət və xərç ümidləri doğruldurmu? Taxılın keçən ilkindən yarıbayarı ucuz olan qiymətləri əkin sahələrinin azalmasına gətirib çıxaracaq mı ya yox? Sujetdən biləcəyik. Zaqatalada taxıl əkinə start verilib. Hər bir fermer və ya torpaq sahibi ümidlə şum eləyir, səpin aparır. Bununla belə fermerlərin problemləri də az deyil. Deyirlər, kənd təsərrüfatı sayəsində bitkiyə agrotexniki qulluq ildən ilə baha və çətin başa gəlir. Lakin bunun müqabilində əldə olunan məhsulun, buğda və qarğıdalının ucuzlaşması taxıl yetişdirən fermerlər üçün ciddi qayğıya səbəb olub. Hər hektara ümumilikdə 1000 manat xərc çəkilir. Əgər hər hektardan 40 sentnerdən az məhsul olarsa, bu zaman çəkilən xərc ödənmir. Məhz bu səbəbdən də pay torpaqları olan adi vətəndaşlarına yanaşı, bəzi fermerlər belə taxıl əkmək istəmirlər. Təbii ki, qazancın olmaması və ya azlığı fermerləri ruhdan salır. Əgər keçən il 58-60 qəpiyə buğda satırdıqsa, bu il 28-27 qəpiyə alırlar. Yəni, bu da ümumiyyətlə sərf eləmir. Yəni, əgər mən bugünkü gündə 60-70 qəpiyə toxum alıramsa, 40 manata, 56 manata kübrədə alıramsa, əgər mən 40 sentinə götürsəm, maya dəyərinə gəlib çıxır. Sahibkarlar üçün bu qiymətlər yenə də əl çatmazdır. Biz çalışırıq ki, daha ucuz və ya keçən ilə qalmış gübrələrdən istifadə eləyək ki, xərcimiz az çıxsın. Qiymətdən baha olduğuna görə, yəni insanlar gübrəsiz və yaxud da keyfiyyəsiz toxumlardan istifadə eləyirlər. Bütün bunlara baxmayaraq, mütəxəssislər ümumi gedişatın nikbin olmağa əsas verdiyini deyir. Zaqatala Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirdilər ki, əkin sahələrinin azalmaması üçün fermerlər vaxtaşırı marifləndirilir. Bu, əkin sahələrinin azalmasına təsir etməyəcək. 8.064 hektara taxıl əkini proqnozlaşdırılıb. Bu ilə bağlı fermerlərlə mütəmadi olaraq tədbirlər həyata keçirilib və görüşlər təşkil olunub. Qeyd edək ki, 8.064 hektar sahənin 4.039 hektar hissəsində artıq əkin işləri başa çatdırılıb. Hacı Ömər İsayev, Saidət Ayazqızı, İlkin Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Zaqatala.